Vaxtilə Azərbaycanda atçılığın inkişafının xüsusi qayğı vardı. Hətta Qarabağ cinsindən olan atların sorağı dünyanın müxtəlif ölkələrindən gəlirdi. Lakin sonralar bu sahənin bir qədər diqqətdən kənar qalması atçılığın əvvəlki şöhrətini itirməsinə gətirib çıxardı. Amma deyəsən, Ağdaşda fəaliyyət göstərən fermer təsərrüfatlarından biri ölkəmizdə atçılıq durğunluq dövrünü yaşayır fikrinə son qoyacaq. Ağdaş rayonunda fəaliyyət göstərən fermer təsərrüfatlarından birinin nəzdində yaradılan fermada cins yarış atları yetişdirilir. Rayonun Ərəb Ocağı kəndində yeni inşa edilən atçılıq fermasında 44 baş cins atın bəslənilməsi, təlim keçərək yarışlara hazırlanması üçün hər cür şərait yaradılıb. Hazırda təsərrüfatda 2 mehter tərəfindən 15 baş ingilis atı bəslənilir. Səhər atların yemi veririk. Bırakırıq şölə livadaya, gedib otlarını, işini görüb qutarandan sonra akşama doğru kəri alırıq, üstünü təmizləyirik, altına suyunu veririk, yemini veririk. Bakıda cıdır yarışlarına çıxarılan 5-6 yaşlı cins atları elə buradaca bəslənilir və yenidən nəsil artırılması üçün işlər aparılır. İngilis atlarından əldə edilən balalar 2 il ərzində mehtərlər tərəfindən xüsusi rejimdə yetişdirilir və yarışlara hazırlanır. Bir atı yarış üçün yetişdirmək lazım olan vaxtı 2 il vaxt çəkir. Yəni 2 il vaxt çəkəndən sonra onlar oca yarışa tam hazır olan vaxtlardır. 6 ay anasından ayrılırıq yanından, ondan sonra başlayırıq məşq eləmək onları. Məşqdən sonra yaş yarımında göndəririk Bakıya. Ağdaşdakı at yetişdirmə məntəqəsində bugünə də 3 baş ata təlim keçirildikdən sonra yarış üçün Bakıya göndərilib. Qeyd edək ki, gələcəkdə fermanın daha da genişləndirilməsi və orada eyni vaxtda 80 baş atın yetişdirilməsi də nəzərdə tutulur. Samir Göyçaylı, Şahin Qurbanzadə, LTV Ağdaş.